etməyən oğlan, siz zəhmət olmasa, qalxın siz də zəhmət olmasa ayağa, qalxın, keçin zəhmət olmasa. Qalxın, buyurun özünüzü təqdim edin. Sonra buradan kim danışdı mən bilim. Siz, sizə uyğun bir şey oldu mu? Sizə uyğun oldu mu bir şey? Hələ yox. Siz nə istəyirdiniz deyin mənə? Aha. Aha. Fars dili ilə bağlı. Olmadı ki. Vakansiyamız yoxdur. Müəllimin əlaqə nömrəni götürürlər. Vakansiyamız yoxdur. Keçin zəhmət olmasa, əgər sizin üçün qaynar xəttimizə zəng edib istəyərlərsə, biz sizə yönləndirəcəyik. Boş yerlərimiz var, gəlsinlər, əyləşsinlər. Buyurun, zəhmət olmasa. Sağ olun, Məlikim. Axşamınız xeyir. Mən aşbazam, diplom da var da. Üçüncü dərəcə aşbazam. Avropa mətbəxi üzrə bilirəm. Avropa bilirəm. Avropa mətbəxini. Gözəl. Yaşınız neçədir? Mənim 17 yaşım var. Neçə? 17 yaşım var da. Amma elə ki, 18 olacağım, ayabrağında 18 olacağım. Bana deyir, nə yatdın, nə yuxu gördün? Sən harada axudun, harada bu 3 diplom aldın bana? Necə? Harada oxudun, o diplomu hava qaldın? Peşin məktəbi bir ildə idi mənim. Peşin məktəbi. Səhv etmirəmsə, neçə diplom dediniz? Üçüncü dərəcə. Üçüncü dərəcə. Olur olsun. Üç diplomu var. Mən üç diplom başım. Avropa yeməklərini bacarırsınız. Məsələn, ən ləzzətli pişirdiyin yemək hansıdır? Mən steaklərdir. Onlar dərindən bilirəm. Steaklərdir, burgerlərdir. Aha, aha. Aha, steaklər. Xanım, zəhmət olmasa siz keçin. Keçin zəhmət olmasa qayıdarsınız yenə. Davam eləyin, davam eləyin siz. Sonra salatlardır, bilirəm. Burgerlərdir. Aha. Steaklər, bəl. Səhidə xanım, hara yönləndirə bilərsiniz? Nuranə xanım, hal-hazırda bizdə Milli Avropa Mətbəxini bilən bəylərə çox ehtiyacı var. Amma müəllimin 17 yaşı var. 18 yaşı tamam olmamış şəxsləri işlə təmin etmək mümkün deyil. Bəl xanım, nə iş olsa indi işləyəm. Mən əskərimi 11 ay qalır, bəndi. Aha, oğlan belə çox bəyəndim, çox belə tərbiyəli bir oğlandır. Aşbaz yanında da ola bilər. Aşbaz yanında... Başa düşürəm, göndərə bilmirsiniz, amma onun o yaşda gəlib iş istəməyi, bu bilirsiniz gənclərimiz üçün nədir? Gənclərimiz üçün öyrənəkdir. Birincisi, onun əlində sənəti var, ikincisi də o işləmək istəyir. Bu çox yaxşıdır. Bəlkə Ceyhan müəllimdən xahiş edərdik, hə? Ceyhan müəllim, bəlkə nə deyirsiniz, Savalan müəllim? Ceyhan müəllimə mənə elə gəlir ki, ehtiyac var. Hə? Müraciət edərik, inşallah. Müraciət edək. Gəncə iş tapılar. Yəqin ki, sizə tezlikcə iş tapılacaq inşallah. Çünki siz əgər bu yaşda belə bir... Öyrənsin orada, təcrübə keçsin. Əlbəttə, ən azından təcrübə kimi və yaxud siz bu yaşda ən azından gəlmişsinizsə, bir ruzu dalayacaq, ruzu qazanmaq istəyirsinizsə, siz o yatmış təmbəl insan gənclərimizə bir təkan verdiniz. Ən azından 18 yaşınız tamam olana qədər siz bir təcrübə keçmiş olarsınız. Yox, biri var, məktəbdə təcrübə keçəsiniz. Biri var, çox məşhur bir restoranda təcrübə keçəsiniz. Bunun yerlə göy qədər fərqi var. Və bir də ki, qanunvericiliklə də nəzərə alsaq, yəni sizin hələ 18 yaşınız olmayıb, heç bir yerdə o qanun çərçivəsində sizi işə götürmək biraz qanundan kənardır. Yaxşı, buyurun zəhmət olmasa keçin, gözləyin sizdə. Sonra mikrofonumuz kimdədir? Keçin siz zəhmət olmasa, 17 yaşlı olan keçin. Aşbaz işinə görə gəlmişdir. Keçən səfər də gəldim, dediyi yoxdur. Hansı mətbəxləri bilirsiniz? Azərbaycan mətbəx. Dediyim ki, Milli Avropa mətbəxini bilən bəylərə hal-hazırda ehtiyac var. Qara-Qarayev ərazisində yerləşən bir ailəvi restorandır. 12 saatlıq iş qrafikidir, 600 manatdan başlayan əmək haqqıdır. Ola bilər burada Nuraynə xanım, tamaşaçılar gəlir, burada iş üçün gələn insanlar içərisində olmasa, əgər ekran qarşısında bizi izləyən tamaşaçılardan kimsə varsa, Milli Avropa mətbəxini bilən bəy, xanım fərq etməz, o zaman qısa nömrələrlə əlaqə saxlaya bilərlər tamaşaçılara. Milli mətbəxi də bacarlar. Yox, milli və Avropa deyir. İkisini bir arada. Bacaran bir aşbaza ehtiyacı var o məhzənin. Var aramızda. Foyədə gözləyənlərin arasında soruşun, Tunar, milli və Avropa mətbəxini bilənlər varsa elə bu dəqiqə dəvət edin, gəlsin studiyamıza. Nurayənə xanım, Səhidə xanım da qeyd etdi, yəni həqiqətən tamaşaçı elə bilməsin ki, biz yalnız burada əyləşən tamaşaçılar, ola bilsin ki, yəni şirkətin nömrələri var, efirdən baxır, o iş, o insan o vakansiyaya uyğundur, buyursun, zəng vursun, gəlsinlər, danışsınlar, geçsin işində olsun da, yəni Allah işinə avand eləsin. Biz burasını deyil, burada
yoxdursa. Əlbəttə biz telefon nömrələrini təqdim edirik. Amma müəllim gəlmək ehtiyacı yoxdur. Elə əlaqə saxladırdığı operatorlar birbaşa obyektlərə yönləndirirlər. Çox gözəl, çox gözəl. Yəni demək istəyirik ki, heç getməyəcəksiniz deyil də. Yəni bu nömrələr bütün elə bir xalq üçün, Azərbaycanın bütün bölgələrində iş istəyən insanlar üçün gecən gedib gəlib qoşula bilərlər. Belə aranızda hüquqşünas olan varmı? Vəkil. Hüquq şirkətinə, əziz tamaşaçılarımız, hüquq müdafiə bürosuna hüquqşünaslar, vəkillər tələb olunur və bu hüquqşünaslar, belə deyim, yaşından asılı olmayaraq ən əsası odur ki, onların iş təcrübəsi olsun. İş təcrübəniz varsa və yaxud siz artıq təqaüddəsinizsə, buyurub müraciət edə bilərsiniz, biz sizi yönləndirə bilərik hüquq müdafiə bürosuna. Hal-hazırda hüquqşünaslar və vəkillər tələb olunur. Daha sonra, əziz tamaşaçılarımız, baxın, hər həftənin üçüncü günü, əgər siz reklam meneceri, ofis meneceri, marketoloq, mühasib köməkçisi, daha sonra nə tələb olunur? Rus bölməsində, baxçada Rus bölməsində tərbiyəçi. Bu işimiz hələ ki qalıb, düzdürmü? Deməli, baxçanın Rus bölməsi üçün tərbiyəçi tələb olunur. Müraciət eləyə bilərsiniz. Dizaynerlər müraciət edə bilərsiniz. Dizayn şirkətlərinə tələb olunur. Sonra katibə referantlar, texnologlar, hətta memarlar belə tələb olunur. Mühəndislər və ən əsası həkimlər tələb olunur. Özəl klinikalardan bir neçəsi bizə müraciət edib, o klinikalara həkimlər tələb olunur. Müraciət edə bilərsiniz. Belə, hüquq müdafiə bürosuna dediyim kimi vəkillər, hüquqşünaslar müraciət edə bilərlər, tələb olunur. Video çarxımız var, izləyək. Hüquqlarınızı həyata keçirə bilmirsiniz? Hüquqi problemlərinizin peşəkar həllinin ünvanı, hüquq müdafiə bürosu. Hüquqi məsləhətə ehtiyacı olan vətəndaşlar, yaranmış ziddiyyətli münasibətlərin həlli yolunu bizim öhdəmizə buraxın. Çox illik təcrübəyə malik vəkil və hüquqşünaslarımızın sizə təklifləri. Müraciətlərin məxviliyinə zəmanət. Hüquqi problemlərin operativ həlli üçün minimum müddət. Lazımı sənədlərin tərəfimizdən toplanması. Xidmət haqqının minimum həddə olması. İşin dəqiq perspektivliyi. Doğru seçim, vaxtınızı və cibinizə qənaət, asan və qanunu həll. Bizim hüquqi məsləhətlər hüquqi münasibətlərin bütün sahələrini əhatə edir. Mülki işlər, cinayət işləri, inzibati mübahisələr, iqtisadi mübahisələr. Hüquq müdafiə bürosunda peşəkar vəkil və hüquqşünasların xidməti sayəsində hüquqi məsləhətə ehtiyacı olan vətəndaşlar keyfiyyətli hüquqi məsləhətlə təmin olunacaqlar. Belə, davam edirik əziz tamaşaçılarımız. Diqqətinizə çatdırmaq istəyirəm ki, bugün bizim studiyamızın əməkdaşlarından biri olan səs rejissorumuz Natiqin ad günüdür. Natiq, təbrik eləyirəm səni. Burada başqa ad günü olan var aranızda, onu da təbrik edək. Yoxdur ki? Yoxdur. Natiq, hər kəsin adından, çıxış yolu komandasında işləyən hər bir əməkdaşın adından, ümumiyyətlə, belə deyim də, lider televiziyasında səni sevən, xətini çox istəyən hər kəsin adından sənin ad günü təbrik eləyirəm. Belə, davam eləyirik. Mən istəyirəm ki, vakansiyaları təcili olaraq Səidə xanım bir də söyləsin, diqqətli olaq. Eşidək, buyurun. Klinikaların birində 26 yaşdan yuxarı, rus dillisə orta səviyyədə olan, iş təcrübəsi olan kosmetoloq xanımlar tələb olunur, dermatoloq xanımlar tələb olunur. Əmək haqqları 450 manatdan başlayır. 10-dan 8-ə kimi iş vaxtları da həftədə bir dəfə istirahətdir. Tibb bacılar tələb olunur, 25-26 yaşdan yuxarı. İş təcrübəsi olmasa da olar, yəni təhsili olmuş olsun. Ondan başqa atellərdə insan resursları üzrə rəhbər tələb olunur. Əmək haqqısı 800 manatdan başlayır. Həftədə bir dəfə istirahətdir. Mühasiblər tələb olunur, tikinti şirkətindədir, 45-55 yaşında xanımlar tələb olunur, baş mühasib kimi işləmiş olsun, əmək haqqısı 800 min manatdan başlayır. Ateldə baş mühasib xanım tələb olunur, əmək haqqısı 600 manatdan başlayır. Xanım istəyirlər amma. Bəli, bəli, ancaq xanım baş mühasib işləmiş olsun. Nə gözəl. Yəni, yaşdakı 45-55 yaş arası. Əla, var aramızda bu vakansiyalar üzrə. Siz mikrofonu ötürün.
Tez mikrofonu ötürün yuxarı. Üçüncü sıraya zəhmət olmasa. O cavan oğlan var orada, qara pencəkdə. Buyurun. Hər kəsi salamlayıram. Salam. Axşamınız xeyir olsun. Xanım qeyd edir, oteldə... İnsan resursları üzrə. Bəli, mən alt təhsilliyəm. Çox gözəl. İxtisasım iqtisadiyyat oxumuşam. İqtisadçıyam. Mümkün olsa. O otelin öncəki HR menedjeri bəy idi. Ancaq indi xanım tələb olunur dediyim kimi. Siz qeyd eləmədiniz ona görə. Xanım qeyd etdi, xanım qeyd olunur. Aha, ondan əvvəl daha siz nəsə dediniz? Baş mühasib tələb olunur, insan resursları üzrə rəhbər tələb olunur oteldə. İnsan resursları üzrə rəhbər. Bəy yoxsa xanım? Xanım tələb olunur, iş təcrübəsi 5 il olmalıdır. Biz yönləndirə bilərik, Günay xanım qarşılayacaq, danışacaq, ancaq deyəcək ki, xanım istəyirik. Olsun. Bəlkə bir yönləndirək? Biz yönləndirək, problem yoxdur. Yönləndirək, gedərsiniz. Gedin, bəlkə o, hə? Sabahlar, bəlkə gedəcək elə... Dediyim kimi, bunlar hər biri özəl müəssisələrdir. Ola bilər ki, gedin zəhmət olmasa, gedin. Uğur olsun, bilmək olmaz, hə? Yəni, sonuna ki, bəlkə həqiqətən qarşılı qabiliyyətli bir insandır. Yəni... Xanımlara verin mikrofonu, xanımlarımız qalıblar. Hə, siz, buyurun. Əhmədov Elçin, 23 yaşım var, hal-hazırda işsizəm. 2 il elə bil, şeydə işləmişəm, marketdə. 3 ildə, Bakı Şərabda, bəli. Satıcı. İndi işsizəm, market işi istəyirəm. Satıcı istəyirsiniz. Bəli. Satıcı yerimiz var. Hazırda şiniyyət mağazasında, balaca bir mağazadır. Kasir satıcı bəy tələb olunur 30 yaşına kimi. Əmək haqqısı 400 manatdır. Düzdür, istirahət verilmir. Ancaq yəni, istirahətsiz işləmək istəməlisinizlərsə bir gündən bir işləyə bilər. Ayda 15 gün 200 manat əmək haqqı ilə. Gedərsiniz, gedərsiniz. Keçin zəhmət olmasa. Keçin, düşün zəhmət olmasa. Göndəriş dərəqərini götürün. Həndiş, mən də olar, həndiş. O yerə iki nəfəri göndərək. Seçim edə bilərlər. Yaş, gedə bilərsiniz. Buyurun, zəhmət olmasa. Mikrofonu verin o cavan oğlana. Buyurun. Siz yaman hövsələsiz və səbirsizsiniz. Aha, hə, buyurun. Axşamınız xeyirlər olsun. Sözü salamlayıram. 26 yaşım var. Mühafizə işinə bağlı müraciət edirəm. Bəzi dövlət tapirlərini işləmişəm. Adını çəkmədiyim. Özümü uyğun mühafizə axtardım. Aha. Boyu da hündürdü, hə? Yox, ilk öncə, ilk baxışdan hiss olunur ki, həqiqətən bəy çox çalışqandır. Aha. Əsas odur. Və işinə daha ciddi yanaşan birinə oxşayır. Uğur arzulayırıq. Yəqin ki, inşallah güzələr. Aha. Mühafizə işimiz formanı özü verilən yerdə yaş 24-ə qədərdir. Ancaq müəllimin yaşına uyğun olan yerdə isə gecə sveni klublardadır. Valla, klublara heç dəfə dəvət ediblər, Rusiya etməmişəm. Sadəcə özümə uyğun olan belə mühafizə işləyirəm. Harada CV yazıram, orada da iki gündən sonra ya hə cavab gəlir, ya yox cavab gəlir. Başqa bir yerə yönləndirə bilərik. Mühafizədən başqa nə iş işləyə bilərsiniz? Valla belə mühafizə, ancaq mühafizədə işləmişəm. Bir də restoran sistemində işləmişəm, təşkilatçı kimi. Sadəcə bir menecer deyim. Baş menecer köməkçisi kimi işləyə bilərsiniz. Əgər ingilis dili varsa, tele yönləndirə bilərik. Yox, ingilis dilin. Var ingilis dili bilən? Var. Var. Yaxşı, qayıdacaq. Siz də qayıdacaq. Sizlə bitirək. Aha. Hal-hazırda bu mühafizə işi ilə bağlı, yəni vakansiya hal-hazırda varsa, yəni dedi. Gecə klubunda dedi. Onu istəmədi. Yox, gecə klubunda. İstəmədi. Olsun, olsun. Onda zəhmət olmasa gedə bilərsiniz. Ötürün o cavan oğlana. Aha, sağ olun. Bəli. Oteldə o iş üçün rus dili. İngilis dili əsaslı. Rus dilinə ehtiyac yoxdur. Rus dili bəs olan yer üçün, bax o cavan oğlan rus dilini siz... Reception işləyə bilərsiniz oteldə, qeydiyyatçı. Mikrofonu ver. Reception-da işləyə bilərsiniz. Rus dilini bilirsiniz də? Bəli, rus dili, bir də Ukrayna dili. Əyləş, əyləş. Qeydiyyatçı kimi işləmək istəyirsiniz, oteldə gecə sminidir. Axşam saat 7-dən səhər saat 10-a kimi əmək haqqısı 300 manatla başlayır. Şəhərin hansı istiqamətidir? Bakıxanov ərazisində. Razim, Bakıxanov. Elə deyirəm ki, biləsiz aradı. Hə? Yox. Yox. Gedərəm. Gedərsiniz? Gedərəm. Gedərsiniz, gedin. Ürəkli olun, nəyə? Hə. Gedərəm, yox. Ürəkli olun, baxan heç olmayan müdiriyyət hiss eləsin ki, işçim gəlir. Gəlir. Güvənsin sizə. Gəlir. Ürəkli danışır. Amma mən sizə bir şey deyim. Ağız əyəyə danışır. Gəlir. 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 Bəlkə başqa bir müəssisədə bir iş olur, sizə yaxındır. Yaxşı, yaxşı. Başqa bir işə yönələ bilər. Yəni bu işdən tutub başqa bir işə gedə bilər. Trampolin kimi ola bilər o işdə. Amma addımı da atanda gəlin əyləşə. Təpərli at.
Aha, qısa nömrələrimizi bir daha mən təqdim edim. Deməli, Baxsel abonentləri 686 qısa nömrəsinə zəng edə bilərsiniz. Azərsel və NAR abonentləri 6018-ə və bütün abonentlər üzrə 3015-ə sadəcə olaraq iş sözünü yazıb göndərəcəksiniz və iş tapmaq istəyənlər iştap.az saytına hər kəsin telefonu var, telefonunuz vasitəsilə rahatlıqla bu sayta daxil olacaqsınız və özünüzə uyğun iş yerini tapacaqsınız. Mən istəyirəm bir daha göstərək iştap.az saytına necə daxil olmaq lazımdır. Aha, görürsünüz, bax, hər kəsdə telefonumuz var, bax, yığdınız, iştap.az sayta daxil oldunuz. Beləcə bütün peşələri görəcəksiniz. Məsələn, İstədiyiniz peşənin üstünə sadəcə olaraq toxunursunuz, seçdiniz. Nömrənizi öz əl telefonunuzun nömrəsini, mobil nömrənizi yazırsınız. Yazdınız, göndərdiniz, göndərdikdən sonra sizə SMS gələcək. SMS nədən ibarətdir? 4 rəqəmli sizə kod gələcək. Yenidən qayıdın, 4 rəqəmli kod gəldi, kodu gördünüz, kodu yenidən təsdiqlədiniz, baxın. Kodu yazdı, gördünüz, yazdı, təsdiqlə düyməsinə toxunursunuz, göndərdik, ana səhifəyə qayıdırıq və sizə yenidən SMS gələcək. Artıq SMS sizin istədiyiniz iş yeridir, ünvanıdır, telefon nömrəsidir, əlaqə saxlayacaqsınız. Belə, buyur. Axşamınız xeyir olsun, adım Vəfadar, 23 yaşım var, satıcı işi üçün gəlmişdim. Satıcı yerimiz var. Satıcı yerimiz sadəcə Şirniyyat mağazasındadır. Biz bir neçə nəfər yönləndirə bilərik Nurayna xanım. Fəhlə işdə olsa gedərəm. Yəni mağazində fəhlə. Onu gedib orada uşaq artıq danışarsınız ki, gəlmişəm satıcı işinə. Bəlkə fəhlə işiniz də olsa onu da işləyə bilərəm. Siz o yerə gedin. Zəhmət olmasa. Keçin. Bax, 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 o cavan oğlana verin mikrofonu. Yuxarıda, yuxarıda. Nurayna xanım, deyəsən şairimiz də var. Şair deyəsən. Cavan oğlan dedim, vermədilər mikrofonu. Cavan oğlandır, şairdir deyəsən özdə. Səhv etmirəmsə. Mikrofon. Nə olsun ki, qadan alım. Əvvəla, hamı salamlayıram. Media təhlükəsi işlərini salamlayıram. Şıxışov verilmişinə böyük minnətdarlığım var. Gəlin bura. Gəlmişəm ümumiyyətə Şəki rayonundan. Xoş gəlmişsiniz. Çox sağ olun, iş axtarıram. Bütün Şəkiyə buradan salamlarımızı getiririk. Şəkiyəndə xalqın sizə böyük salamı var. Xeyir duası var. Təşəkkür. Çox sağ olun. Allah var eləsin. Allah nəsib eləyərsə, Allah qismət eləyərsə. Gəlin, zəhmət olmasa, keçin. Giriş qismət olar, çıxar işləyərik. Nə işi? Bağbanlıq olsa işləyərəm. Bax, özü də deyirsiniz ki, Şəkidən gəlmişəm. Bəli. Şəkidə bu dəqiqə ağacları buduyan, gülləri buduyan var. Şəkidə? Hə. Bizim məhlədə. Var. Nə qədər istəyir? Ağaclar orada yatmayıb hələ, oyanıblar. Daha ən vaxtıdır da. Birinci çərşəmbəmiz olmayıb, ağaclar Şəkidə nə tez oyanıb. Çərşəmbə oynanda canına su çəkir, daha onda budamaq olmur da. Deyəsən, sizin şeiriniz var, zəhmət olmasa onu söyləyəm. Anlam, o, nə bilim. Sonra maradır, bizim verişimiz birazdan bitir. Nə bilim, indi baxaq da bir iş olsun, işləyim. Heç olmasa da mən qoca kişilərlə aram yaxşıdır, çünki o vaxtı mən özüm cavan olanda bir qoca kişiyə baxmışam, 5-6 il ünsiyyətim yaxşı oldu, elə bir şəxs varsa gedin, baxın bacalısın. Yəni xəstə bir adam olsa? Xəstə olsa, nə olsa baxaram, problemdə olmaq. Əziz tamaşaçılarımız, baxın, Şəkidən gəlib, əgər ola bilər, yaxınınız olsun, ola bilər hətta valideyniniz olsun, adam söylüyür ki, mən bir dəfə 5-6 il müddətində bir nəfərə xəstə bir, yaşlı bir insana baxmışam. Yəni, artıq bilirəm də, ona necə baxmaq lazımdır, o qaydaları bilirəm. Əgər yaxınlarınızdan belə bir adam varsa, ola bilər, bax, bu dəqiqə siz axtarırsınız elə bir adam ki, olsun, gəlsin, baxsın evdə. Müraciət eləyə bilərsiniz. Verin şeirini desin, şeiri zəhmət olun. Belə, mikrofonumuz sonra kimdədir? Buyurun. Salam, axşamınız xeyir olsun. Mən özüm ali təhsilliyəm. Çox yaxşı. Yəni, magistratura təhsilim də var, yəni tam ali təhsil gedir məndə. Özümün də 15 il, 16 ilə yaxın iş təcrübəm var. Həm dövlət içində işləmişəm, həm özəl şirkətlərdə. Yəni, satış üzrə, ekspeditor, ekspeditor köməkçisi, satış meneceri. Buyurun, bu sahələ tam. Satış meneceri kimi yönləndirə bilərik, mənim bir neçə yerdə. Qapı mağazası var bizdə, 350 manat əmək haqqısı plus faizlədir. Xətai ərazisində yerləşən plazaların birində var ki, orada da böyük bir şirkətdir. Əmək haqqısı 500-600 manatdan başlayır və İdam əlavə faizlər də var. Bəli? İdam məhsulları üzrə, yəni problem deyil, satış üzrə işləmişəm. Şimdiyyət üzrə işləyə bilərsiniz?
Var olar yani. Gedersin. Keçin. Gəlin bura zəhmət olmasa. Siz özünüz də gəlin. Sənə siz də gəlin. Siz də gəlin zəhmət olmasa. Mikrofonu da ötürün bax bu cavan oğlana. Aha. Buyurun. Salam əleyküm. Adım Kimətdir? Keçin zəhmət olmasa. Keçin. Tərtərdən gəlmişəm bura. Çox yaxşı. Artıq bir ildir. Sağ olun. Artıq bir ildir ki mən Bakıda yaşayıram. Çox yaxşı. Təhsil var. Təhsil ali təhsilliyəm. Mən kompüter mühəndisiyəm. Sırf IT texnik vəzifəsində görə təhsil almışam. İlk olaraq unutdum bağışlayım müsiblər heyətini və sizi xanım salamlayıram. Biraz həyəcanlıyam, üzr istəyirəm. Narahat olmayın. Səidə xanım var mı bu cavan oğlan üçün? Çox səliqəli də geyinib gəlib. Bəyəndim. Buyurun. Yəni iş stajı deyə bilmərəm. Çox elə böyük iş stajım olmayıb da, amma bir çox müəssisələrdə işləmişəm. Bank sistemlərində ən çox işə üstünlük verərəm. Yəni sırf ixtisasıma uyğun. Daha hazırda. Aha. Necə? Hazırda bank sistemləri olmadığına görə nə iş istəyirsiniz? Ondan keçin zəhmət. Realtor vəzifəsində çalışmışam, administrator işləmişəm. Sadəcə ixtisasıma uyğun bir iş axtarıram. Yəni sırf kompüter ixtisasına uyğun, IT texnik vəzifəsinə uyğun belənçi bir şey axtarıram. Var, hazırda 3D avtokart proqramları ilə bəylər tələb olunur. Uyğundur. Bunlar üçün xüsusi kurslar keçməmişəm, yox. IT mütəxəssis kimi hal-hazırda vakansiyamız yoxdur. IT mütəxəssisim yoxdur. Ya, ona uyğun nəsə müəyyən başqa bir şey, sənət işləri məsəl üçün, belə deyim, hansı özəl məsələ. Hazırda şirkətlərdə qeydiyyat işlərində nəzərə alsaq ki, bunu əslində bəylər daha yaxşı bilir, ancaq şirkətlər daha çox xanım tələb edir. Amma ola bilər ki, gün ərzində bizdə vakansiyalar yenilənir, həftə ərzində sizə uyğun vakansiyalar mütləq ki olacaq. Siz o qısa nömrələrlə əlaqə saxlayın, yəni sizin kimi ali təhsilli mütəxəssislərə ehtiyac olur, vakansiyalar da yenilənir. Qeyd eləmək istəyirəm ki, bir ildir burada olmağıma baxmayaraq, demək olar işləməyimə işləmişəm çox işdə. Amma öz ixtisasınız üzrə istəyirsiniz. Öz ixtisasım üzrə sırf bəlkə 300-ə yaxın CV atmışam, şəxsi görüşmələrim də olur. Bu dəfə 301-cisini göndərəcəksiniz və tutacaq, bunu mən sizə deyirəm. İnşallah. Mikrofonu ötürün, özünüz də keçin, gözləyin zəhmət olmasa. Deməli, bizə bir bəy zəng eləyib indi hal-hazırda bizim redaktorlarımıza söyləyib ki, Ceyhuna xanıma. Deyir ki, Səidə xanım sizə bax mesaj göndərir. Deyir, yoldaşımı göndərmişəm, xanım oradadır, ona bir iş tapsın, versin. Xanım dursun, gəlsin evə. Adı söyləyim xanımın. Kimin həyat yoldaşı zəng eləmiş olar? Hə? Hə? Xəstədir özdə, yataqdadır. Kimin həyat yoldaşı olar? Can, yaxşı, mikrofonu verin xanımlara, demədim. Axşamınız xeyir olsun xanımlar. Müsirlər yetim, salamlayıram, sizi salamlayıram. Xanım, iş mənə lazımdır, yəni nə iş olur olsun. Yox, nə iş olur olsun deməyin. Yəni, nə deyim? Peşəniz nədir? Peşə yox. Peşəm yox. Nə bacarırsınız? Əlinizdən nə iş gəlir? Nə deyim sizə? Mən özümə görə də, yəni... Nə? Qadan alın, mən nə bilim sizə görə nə iş lazımdır. Siz özünüz deyin ki, mən bu gülü düzəldirəm, mən bu işi götürürəm. Bəli, sıvaqçı. Ha, bunu deyirəm. Belə də, yəni, aha, iş sıvaqçı, olsun. Tikinti işlərində. Əziz xanımlarımız, mən sizdən bir şeyi xahiş eləyəcəm və rica edəcəm. Bilirəm ki, bura gələndə siz həyat yoldaşlarınızı göndərirsiniz ki, get, Lider Televiziyasında hər həftənin 3-cü günü çıxış yolu proqramına get və iş tapacaqsan. Bəylərinizi bura göndərəndə xüsusilə onların əyin başına fikir verin. Səliqə saç şəhmanına. Üzümlərinə, üzləri təmiz gəlsin. Televiziyaya gəlirlər və onları televiziyada, belə deyim də, müəssisələrin rəhbərləri görür. Görüb onları bəyənməlidirlər. Və əgər onlara bu göndəriş vərəqəsi verilirsə, mütləq həyat yoldaşlarınızı səliqəli formada o yerlərə göndərin. Mesajımı aldınız? Belə, xanımlara verin mikrofonu zəhmət olmasa. Axşamınız xeyir. Xanımlara niyə vermədim? Aha, buyurun. Axşamınız xeyir olsun. Mən işdən ötürü gəlmişəm, Nurani xanım. Canım, hamı işdən ötürü gəlir. Uşaq da saxlayaram. Ondan sonra mənim yaşıma görə satıcı bilirəm. İstəmir heç deyil. Özüm kimi çox yerə müraciət eləmişəm. Sizin üçün ağır olar satıcı. Satıcı çox bax ayaq üstədir. Özüm çörək mağazasında işləmişəm, çörək satmışam. Ən aşağısı. Amma uşağa da baxaram. Çörək pişirməyi bilirsiniz? Çörək pişirməyi bilirəm, pişirmişəm də. Amma ki, indi işləmək istəmirəm. Sizə hal-hazırda, Nurani xanım, xatırladım çörək demişkən. Təndir çörəyi pişirə bilən xanımlar tələb olunur. Günü 20 manatdan. Var, təndir çörəyi pişirməyi bacaran xanım. Təndir çörəyi pişirməmişəm, amma ki... Ancaq burada əyləşən xanımlardan yoxsa da, əminəm ki, ekran qarşısında əyləşən xanımlar içərisində var təndir çörəyi pişirə bilən xanımlar.
Foyədə gözləyənlər arasında var xanım və onları yönləndirəcək bizim operatorlar. Tunar var mı foyədə gözləyən xanımlar arasında? Soruşun. Təndir çörəyi bişirməyi bacaran xanım və günü 20 manatdan. Günü 20 manatdan. Mən özüm getmişəm təndirlə. Təndirlərə gedir. Digər xanımlara verək. Xanım, vaxtımız azdır. Axşamınız buyurun. Xeyir. Mən də işdən ötürü gəlmişəm. Niyən qalıqdır? Ev işdən. Hansı ev işləri şeysin? Xanımlar üçün var? Ev işlərimiz sizdə neçə yaşdır? 57. Ev işlərində biraz yaş məhdudiyyəti qoyurlar. Dayə işimiz var qalmaq şərti ilə 55 yaşa qədər. Qala bilərsiniz? Həftədə dayı. Bir dəfə istirahət verir istəyərsiniz? Ev işinə istəyərəm. Hə. Qalmaq yox, dayəlik qalmaq yox. Gündəlik axşam gəlmək olsa istəyərəm onu. Həftədə bir dəfə istirahət verir, 11 aylıq qız uşağıdır. Olar? Qalmayayım, gecəni qalmayayım, amma gecədəmir. Haradadır köməklər kimi? Gecəni qalmalıdır orada. Bəli, bəli, qalmalıdır. Nurani xan, 600 manat əmək haqqıdır. Haradadır köməklər? Elmlər ərazisində yerləşir, 600 manat əmək haqqıdır. Həftədə bir dəfə istirahət verir, qalmağınız, yeməyiniz hamısı ev sahibəsi tərəfindən yəni ödənilir. Məsələ məlumdur, verin o cavan qıza, sizə. Peşəniz nədir, sənət? Salam. Pedagoji kolleci bitirmişəm. Gözəl. Kompüter bacarığım var. Aha, nə? Nə? Kompüter bacarıqlarına səhət xanım soruşun. Qeydiyyatçı kimi işləyə bilərsiniz. İşləyərim. Hal-hazırda qeydiyyatçı xanım kimi 3 vakansiyamız var. Masazır ərazisində, Dərnəgül ərazisində və Maştağa yolunda. 300-350 manat əmək haqqı 9-dan 7-yə kimi iş vaxtı həftədə bir dəfə istirahat. Təhsiliniz də var. Gedərsiniz. Gəl, gəl, gəl. Qeydiyyata var. Necə? Katibə kimi. Harda? Katibə kimi. Hansını yəni? Xanım, təklif etdiyim vakansiyalar elə katibə işidir. Qeydiyyatçı. Olar. Ola, ay Allah, necə utancaq xanımdır. Gəl. Keç zəhmət olmasa gözləsiz. Tez. Salam. Tez. Bağçada tərbiyəçi, rus dilini bilən. Bağçada tərbiyəçi, rus dilini bilən. Aha, nəhayət tapıldı. Bəli, 8-ci mikrorayonda 200 manatdan başlayan əmək haqqı da növbəti aylarda inşallah artacaq. 8-dən 6-ya kimi iş vaxtı, həftədə bir dəfə istirahət. Tapıldı. Bağçaya tərbiyəçi tapmışıq. Keçin zəhmət olmasa. Aha, verin mikrofonu. Verin. Buyurun. Buyurun. Aha. Buyurun, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Cahangirov elçin. Mən 32 yaşım var. Peşə? Peşə sürücü. Yəni 10 ildə stajım var. Özüm yük maşınlarını zəhmət. Öz maşınınız var mı alacaq, xarici maşın? Xeyr, xarici maşın. Kimin burada özünün avtomobili var? Yəni belə özüm yüksək tonajlı maşınlarda işləmişəm, bacarıram. Stajım. Sürücü işimiz var. Avtomobil olan. 40 yaşına kimi, 40-45 yaşına kimi bəylər tələb olunur. Xalqlar Əhmədli ərazisində yaşayan telefon mağazalar şəbəkəsinin müdiriyyətini işə ev aparmaq lazımdır. 370 manat əmək haqqı, 10-dan 8-ə kimi iş vaxtı, həftədə bir dəfə istirahətdir. Kimsə götürmək istəyir o işi? Əl qaldıran olmadı belə. Mən sürücülərə təşəkkür edirəm və ekonom taksinin adını çəkmək istəyirəm. 9111, əgər vaxtında ünvana çatmaq istəyirsinizsə, hər zaman 9111-i yığacaqsınız. Aleksey bəyə buradan salamlarımı göndərirəm və ekonom taksinin bütün sürücülərinə təşəkkürümü bildirirəm. Ağ çiçəyim, hacını buradan salamlayıram. Ağ çiçəyim hər zaman bizim evlərimizin bəzəyi olub, indən sonra da olacaq. 20 ildir ki, ağ çiçəyim bizimlə bərabərdir. Ağ çiçəyimlə bizim hər dəfə studiyamızı bəzəməyə gələn bütün işçilərə buradan təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Elman, sizə təşəkkürümü bildirirəm. Və əziz xanımlarımız, Çeroid geyim mağazasını diqqətinizə çatdırmaq istəyirəm. Elmlər Akademiyası metro stansiyasının yaxınlığında yerləşir. Hürü xanımı buradan salamlayıram. Telefon nömrələrini diqqətinizə çatdırım, əziz xanımlarımız. 539-11-39 diqqətinizə çatdırım ki, Çeroid geyim mağazasında bütün ölçülərə uyğun və bütün yaşlara uyğun geyimlər əldə edə bilərsiniz. Həmçinin orada çox gözəl aksesuarlar da var. Və Nur Studio-nun adını çəkmək istəyirəm. Gözəlliyinizə gözəllik qatmaq istəsəz, Nur Studio-ya mütləq gedirsiniz. Xəyalə xanımı buradan salamlayıram. Bütün qızları, Güləri, Sonalını, Könülü, Sevinç xanımı, hər kəsə salamlarımı yetirirəm. Və bizim informasiya dəstəyimiz olan Ölkə Az saytının bütün əməkdaşlarını buradan salamlayıram və əziz tamaşaçılarımız Adəm müəllimi buradan salamlamaq istəyirəm. Adəm müəllim bilirsiniz, Respublikamızın tanınmış vəkillərindən biridir və Adəm müəllim, bugündən etibarən siz də yenidən çıxış yolu komandası ilə birlikdəsiniz. İnşallah sizin yanınıza gələn, sizin qapınızı döyən o kəslər ki, ümidlə gələcəklər, hüquqlarını axtarmaq üçün tapıb geri dönərlər. Belə, mənim əzizlərim, neçə dəqiqə vaxtımız var, Ceyhunə xanım? Nə qədər vaxtımız var?
kimdədir mikrofon? Mikrofon kimdədir? Təhsilli kim varsa mikrofonu ona ötürün, 2 dəqiqə vaxtımız var. Təhsil olan, ingilis dili ilə bağlı olan, mikrofonu tez ötürün oğlana. Yaxşı, siz deyin. Yaxşı, siz deyin. Xeyir olsun. Axşamınız xeyir. Mən bağban işinə görə, axran işinə görə gəlmişim. Aksaqqal, biraz bundan öncə dedik ki, bağban işi ilə bağlı. Yox da ki, hələ yaz gəlməyib, vallahi billahi gəlməyib. Hələ qışdır. O oğlana... Axşamınız xeyir olsun. Aha, buyurun. Sürücü işinə görə gəlmişim. Sürücü işi ilə bağlı dedi, öz avtomobiliniz olmalıdır. Var? Var? Var, var. Deyin avtomobili. Motorun neçəlikdir? 18. Yanacaq şirkət tərəfindən ödənir. Əgər istəyirsinizsə, az öncə təklif etdiyim vakansiyayı sizə yönləndirə bilərik. Ondan 8-ə kimi iş vaxtı 270 manat əmək haqqı. Gedib maraqlanarsınız. Maraqlanın. Ötürün yuxarı zəhmət olmasa. Aha, buyurun zəhmət olmasa. Tez. Hər vaxtınız xeyir. Adım Toğrul, yaşım 35. İngilis dillə bağlı olaraq hər hansı bir vakansiya axtarıram. Yəni dillərlə bağlı olan otellərdə və ya hətta ki banklarda informasiya təhlükəsizliyi üzrə. Belə bir vakansiyanız var sizin? İngilis dili ilə bağlı yönləndirə bilərik. Bəli, ingilis dili və rus dilləri yaxşı səviyyədə. İngilis dili, rus dili yaxşı səviyyədə. Bəli. Çox əla. Çox əla. Sonra təhsilli kim var? Kim? Peşə. Axşamınız xeyir. Ex sözlərimi salamlayıram, sizləri də salamlayıram. Özüm İqtisadiyyat İdarəetmə Fakültəsini bitirmişəm. Hərbi xidmətdə olmuşam. Hal-hazırda menecment iqtisadi üzrə magistr təhsil aldım. Menecment. Dərslərim gecə dərsləridir. Yəni gecə saat 7-yə kimi hansı bir uyğun bir iş olsa işləmək istəyirəm. Gündüz mən reception kimi yönləndirə bilərik, əgər rus dili varsa sizdə. Xoş, yəni satış meneceri kimi... Tamam, yönləndirə bilərik. Satış meneceri kimi yönləndirərlər sizi. Buyurun, zəhmət olmasa. Sonra son 30 saniyəmiz var. Xarici otel və restoranlarda da afcan, soy tərcümə, ingilis, türk dillər üzrə. Reception kimi işləmək istəyirsiniz, qeydiyyatçı kimi. Qeydiyyatçı, oteldə. Maşına qədər. 300 manat. Hələ bir get ora, sonra bir maaşını öyrənərsən. Buyurun. Axşamınız xeyir olsun. Mən mühafizə işi ilə bağlı müraciət eləmək istəyirəm. Bayaq xanım dedi, prosta biraz həyəcanlı idim deyə danışa bilmədim. Yaşınız neçədir müəllim? 22 yaşım var. İşləmişsiniz mühafizədə? İşləmişəm, özüm deyidim, antisiyam 12 il güləşdim. Yönəndirək. Əmək kitabcası var sizdə? Varımdır, varımdır. Varıdır, son 10 saniyəmiz var. İmkan verir tamaşaçılarla sağlaşaq. Yönəndirək.